Moskvadakı Krokus City Hall'da törədilən terror aktının mümkün iştirakçılarından daha biri həbs olunub. TASS-ın məlumatına görə, polisin keçirdiyi əməliyyat nəticəsində tutulan şəxs Cumoxon Qurbonovdur. Bundan da istintaqa cəlb olunanların sayı 11 nəfərə çatır. Hüquq mühafizə orqanlarından bildirilib ki, hazırda onun həmin hadisədə iştirakı araşdırılır. Qeyd edək ki, martın 22-sində Rusiyada baş vermiş hadisə zamanı 150 nəfərə yaxın insan ölüb, 551-i isə yaralanıb.